Salam dostlar. Xocalı qatili, Azərbaycan xalqının qatilləri azadlıqda. Büyük İlham Əliyev Xocalıda qətl törətməkdə günahkar bilinən Vakif Xaçaturyanla birlikdə 3 ermənini azadlığa buraxır. Bu 4 nəfər, Vakif Xaçaturyanla birlikdə olan bu 4 nəfər Azərbaycan xalqına qarşı qətillər həyata keçirdilər. Dağlıq Qarabağ və onun ətrafında olan rayonlarda etnik təmizləmə əməliyyatlarında birbaşa iştirak ediblər. Yüz minlərlə vətəndaşımız bu Vakif Xaçaturyan kimi insanların hesabına öz yurd yuvalarından məhrum oldular. 30 ildən artıq bir müddət ərzində. Biz Vakif Xaçaturyan kimi adamların hesabına 1-ci və 2-ci Qarabağ müharibəsində üst-üstə 50 mindən yuxarı adam itirmişik. Həm hərbiçilər, həm mülki əhali aiddir. Azərbaycan xalqı münaqişəyə cəlb olunub. Biz resurslarımızı itirmişik. Kəndlərimiz, şəhərlərimiz yerlə yeksan olub. Qarabağ və onun ətrafında rayonlar hamısı darmadağın dağılıb. Büyük İlham Əliyev Azərbaycan xalqının 4 qatilini azad edib. Onlardan biri Livandan gələndir. Livandan Dağlıq Qarabağa gəlib. Orada separatçı ordunun tərkibində bizə qarşı soyğununda iştirak edib. Büyük həbsxanalarda başqa bir müharibə iştirakçısı da var. Tofiq Yaqublu. Azərbaycan xalqının azadlığı uğrunda, Azərbaycan Respublikasının ərazi bütövlüyü, bizim kəndlərimizi, obalarımızı qorumaq uğrunda illərlə müharibədə iştirak edib. Körpə uşaqlarını həyat yoldaşına tapşıraraq könüllü olaraq müharibəyə gedib, zabit olub. Milli qəhrəman adından imtina edib. İnanılmaz fədakarlıq edib Azərbaycan xalqına görə. Amma İlham Əliyev onu həbsdə saxlayır. Çünki Tofiq Yaqublu Vakif Xaçaturyandan fərqli olaraq İlham Əliyev hakimiyyətinə etirazını bildirmir. Tofiq Yaqublu isə İlhamın oğurluqlarından danışır, korrupsiyasından danışır, onun törətdiyi qətillərdən danışır, seçki saxtakarlığından danışır, Azərbaycan xalqının işğala məruz qalmasından danışır. Büyük həbsxanalarda 9 xanım jurnalist var. O xanım jurnalistlər İlham Əliyevin korrupsiya faktlarını yazırlar. Ölkədəki qanunsuzluqların üzərinə işıq saçılır. Büyük həbsxanalarda 400 nəfər siyasi məhbus var ki, onların heç biri qətil törətmirlər. Maraqlı bir nüans mənim nəzərimi çəkdirir. 20-dən yuxarı adamı qətlə yetirməkdə ittiham olunan Vakif Xaçaturyana cəmi 15 il iş verir. Amma Abzas Medianın xanım əməkdaşı Sevinç Vaqif qızı etmədiyi cinayətə görə 9 il azadlıqdan məhrum olub. Ona görə ki, Sevinç Vaqif qızı İlham Əliyevə görə düşməndir. Vakif Xaçaturyan isə düşmən deyil. İlham Əliyev 9 xanım jurnalisti həbsdə saxlayır. 9 xanım jurnalisti. Onları azad eləmir. Amma Azərbaycan xalqının qatillərini azad edir. Maraqlı bir xəbər yayıb Azərbaycan hökuməti. Çox maraqlı. Deyir, səhhətində problem olan Vakif Xaçaturyan daimi olaraq həkim nəzarəti altında olur. Xüsusi xidmət göstərir. Ümumiyyətlə, ermənilər Azərbaycan həbsxanalarına cəhcəlal içində yaşayırlar. Yaxşı kameralar, idman zalları, kitab oxuyurlar, ailələri ilə görüntülü danışırlar. Mənə oğruyub aparıb həbsxanaya atmışdı İlham Əliyev. 3 il mən körpə övladımın yüzünü görə bilmədim. İndi həmin məsələ, mənim qaldırdığım o görüntülü danışıqla bağlı məsələ Avropa İnsan Hüquqları Məhkəməsinin icraatındadır. Amma ermənilərdən ötürü bu şəraiti yaradır. Danışırlar ermənilər ailələrlə görüntülü. Kefləri istəyən qədər, kefləri istədiyi qədər. Azərbaycan xalqının qatili tibbi, hər cür tibbi yardımla təmin olunur, ona baxırlar. Mən demirəm ki, baxmama, bəli, baxılmalıdır. Törətdiyi cinayətdən asılı olmayan, istənilən məhkum tibbi yardım almalıdır, tibbi müalicə almalıdır. Amma hamı, tək ermənilər yox, ayrı seçkilik olmamalıdır. Tofiq Yaqublu da xəstədir. Onu heç bir müalicə eləmədilər. Sentraldan, penitensiar xidməti mərkəzi müalicə müəssisəsində bir müddət saxlayıb geri qaytardılar. Samir Aşurov, siyasi aktivist, siyasi məhbus hazırda həbsxanada olur. İlham Əliyev Avropaya gələndə, Almaniyaya gələndə onun qarşısına çıxıb siyasi məhbuslara azadlıq tələb edən adam.
Almaniyadan deportasiya olunub, bir həftədən sonra həbsləndi. Həbsxanada hepatitə yoluxduruldu. Ciyərində ləkə var. Ürəyi əməliyyat olunur. Şəkər xəstəsidir. Heç bir müalicə alınmır. Və bu yaxınlarda həbsxana rəisi və müavini tərəfindən fiziki işgəncəyə məruz qalır. Minlərlə Azərbaycanlı məhkum tibbi xidmətdən məhrumdur. Şahid olmuşam burada. Mən eşitməmişəm heç kəsdən. Mən Azərbaycan həbsxanalarını görən adam. Mən xəstəliklərimə baxmayaraq İlham Əliyevin göstərişi ilə 3 il məni o mərkəzi müalicə müəssisəsinə aparmadılar. Müayinə eləmədilər. 3 il mənə dərmanlarım dəyişdirilmədi. Heç bir vaxt məndən şəkərimə görə və digər məsələlərə görə analiz götürülmədi. Amma Azərbaycan xalqının qanunu tökən, Qafqazda ilkçiliyi, Qafqazda faşizmi gətirən, 30 ildən artıq davam edən müharibəyə bizi soxan adamlar cəhcəlar içində yaşayırlar. Və sizə inandırıram ki, Arayik başda olmaqla digərlərini İlham Əliyev belə 3-3-4-4 azadlığa buraxacaq. Bu İlham Əliyevin amnistiya oyunu bu erməniləri azadlığa buraxmaq üçün idi. Güya 5000 nəfər adam azadlığa çıxacaq. Çıxmadı 5000 nəfər adam azadlığa. Həbs müddətinin bitməsinə 2 ay, 3 ay qalmış adamları həbsdən buraxdılar. İcra başçılarını həbsdən buraxdılar. Küllü miqdarda Azərbaycan xalqın sərvətlərini oğurlayan, rüşvət alan, vəzifəsindən sui-istifadə edən. Bax, bu adamlar düşdülər amnistiya. 3-4 nəfər siyasi məhbus düşüb gözümüzə soxurlar. Onların hər birində cəzasının çəkilməsinə 3-4 ay qalır. Hər biri də saxta iddiamla tutulan adamlar. Yalandan narkotik qoyub tutub atmışlar, inanclı adamlar. Bir nəfər siyasi məhbus, bir nəfər İlham Əliyevə etiraz edən şəxs amnistiyadan yararlana bilmədi, amnistiyaya düşə bilmədi. İlham Əliyev Azərbaycan xalqının 4 qatilini azadlığa buraxıb. 4 qatilini. Amma həbsdə Natiq Cavadlı kimi Azərbaycanın ən işıqlı ziyalılarından biri var. Anar Məmmədli var həbsdə. Hər seçkilərdə İlham Əliyevin saxtakarlığını sübut edən, dünyaya yayan, dünyaya göstərən, heç bir cinayət törətməyən Bəşir Süleymanlı var həbsdə. Amma 4 qatil azadlıqdadır. Mən xalqlar arasında dostluğun, xalqlar arasında münasibətlərin normallaşmasının tərəfdarıyam. Mən hesab edirəm ki, Zəngəzur Ermənistan ərazisidir. Mən hesab edirəm ki, hər iki respublika arasında əlaqələr bərpa olunmalıdır. Dəmir yolu, avtomobil yolları, ticarət olmalıdır. Biz onlara benzin satdığımız kimi onlardan nəyisə də almalıyıq. Bu münasibətlər normallaşmalıdır. Amma qatillər, amma Qafqazı 30 illik bir cəhənnəmə sürükləyən belə faşistlər cəzalanmalıdır, cəzasız qalmamalıdır. Qatillər azadlığa buraxılıb. Azərbaycan həbsxanalarında Sevinç Vaqif qızı, Nərgiz Absalamova, Ülviyə Əli və digərləri, digər xanım jurnalistlər həbsxanalarda ömürlərini çürütməməlidir. İlham Əliyev Trumpa xoş gəlmək üçün, başqalarına xoş gəlmək üçün, onların tələbləri ilə bu qatilləri azadlığa buraxdığı ki, mən tələb edirəm ki, Azərbaycan 400 nəfər siyasi məhbusun hər biri azadlığa buraxılmalıdır. Azərbaycan xalqı İlham Əliyevin bu aşağılayıcı, bu təhqir edici davranışına laqeyd yanaşmamalıdır. İlham Əliyev büyük Azərbaycan xalqını təhqirdir. Vaqif Xaçaturyanı, Xocalı qatilini azadlığa buraxıb, Tofiq Yaqublu kimi vətən fədailərini həbsdə saxlayıb, saxta iddiamlarla. Bax, bu Azərbaycan xalqına təhqirdir. Azərbaycan xalqı İlham Əliyev növbət dəfə təhqirdir. Bu təhqirə, bu ədalətsizliyə susmamalıyıq biz. İlham Əliyev buranı öz mülkü kimi idarə etməməlidir. Biz buna imkan verməməliyik. Onun qudurmağının yeganə səbəbi bizim susqunluğumuzdur. Susmamalıyıq.